Axşamınız xeyir, problemə yaxın olun ki, birlikdə problemlərdən uzaq olaq. Bugün bizim poçt ünvanımıza göndərilmiş məktublar əsasında yola çıxmışıq. Ünvanımızı və qaydaları bir daha təkrarlayım. Bakı şəhəri Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 2/21. Bu ünvana göndərdiyiniz məktubda işıqlandırılmasını istədiyiniz problemlə yanaşı öz ad soyadınızı, telefon nömrənizi və şəxsiyyət vəsiqənizin nömrəsini mütləq şəkildə qeyd etməlisiniz. İndi isə bugün izləyəcəyiniz sujetlərlə qısaca tanış olaq. Saatlının Naharlı kəndinin sakinləri nədən narazıdır? Vətən müharibəsindən yaralanaraq dönən şəxslərə mütəxəssisdən təlimat. Badamdarın sürüşmə təhlükəsindən danışacağıq. Saatlının Naharlı kəndinin sakinləri qaz problemindən əziyyət çəkirlər. Amma sakinlərə qazsızlıqdan da çox təsir edən məqam qonşu kəndə təzə qaz kəməri çəkilərkən onların unudulmağıdır. Eyni bələdiyyəyə, eyni ərazi icra nümayəndəliyinə tabe olan kəndlərə bir gözlə baxılmamasının səbəbi nədir? Bunu sujet izləyərkən biləcəksiniz. Saatlının eyni icra nümayəndəliyinə tabe olan iki kəndi, Naharlı və Məzrəli. Xeyirləri, şərləri bir olan bu iki kənd nə vaxtsa ayrı seçkiliyə məruz qalacaqlarını ağıllarına gətirməzdilər. Amma 2018-ci ildə kəndlərdən birinə qaz çəkilib digərinin unudulması sözün əsl mənasında bu kəndlər arasında uçurum yaradıb. Bu gördüyünüz Məzrəli kəndidir. Bu gördüyünüz... Oranıdır. Bura gördüyünüz Naharlı kəndidir. 3 il bundan öncə inzibati ərazimiz birdir, yəni Məzrəli Sovetliyidir, bələdiyyəmiz birdir. Eyni hüquqa malikük, seçki komissiyamız bir, amma 3 il bundan öncə gətirdilər qaz turbasını, tökdülər Məzrəli Sovetliyinə. İkisində. Məzrəliyə tökdülər, Məzrəli kəndinə. Bizim cəmaat ora yığışıb gedən zaman dedilər ki, sizə də çəkiləcək. Hava küləkli olanda tüsü vurur içəri, tüsüdən, dumandan insan boğulur. Balaca körpə nəvələrimizə dumandan, tüsüdən boğulur. Kənd sakinləri evlərinin isinməsi üçün müxtəlif vasitələr əl atırlar. Təəssüf ki, bu vasitələr birbaşa ekologiyaya, təbiətə zərbə vurur. Tüsü qoyur, tüsü... Doğru evin içərisinə odunları atdıracaq. Bax, burada baxdığınız kimi hamısı meyvə ağaclardır. İmkansızlıqdan bunu kəsmişik, deməli, yandırırıq. Bilirsiniz ki, bir meyvə ağacını başa gətirmək üçün nə qədər müddət lazımdır, vaxt lazımdır. Ona görə də burada axsaqqallardan, ağbüsərlərin adından xahiş edirəm ki, qazın çəkilməsində bizə yaxından köməklik göstərilsin. Zülümlə yetişdirdiyimiz bağlar var. Bağı kəsirik, bağı kəsməliyik. Amma gedib elə ki, bir yulğun ağacı qırırıq, o yulğun ağacını qıran zaman təbiəti mühafizədir, ekologiyadır, kimlərdir, meşə idarəsidir, gəlir, elə bir cərimə qoyur ki, aldığımız pensiyası onu ödəmir də. Məcburuz ki, qapımıza əkən meyvə ağacdan kəsək. O meyvə ağacdan da kəsib qutarmışıq, yoxdur. Kərimə yandırırıq. Bəlkə indi burada görür ki, bax, kərimə yandırırıq, kərimənin də iyindən. Biz oturub dura bilmirik. Qalmışıq biz tüsünün içində, hissin pasın içində, gün axşamadan külək olur, ev dumana qarşı gedirik, qonşuda otururuq. And olsun Allaha qonşuya gedirik. Məsələ ilə bağlı Azəriqaz İstehsalat Birliyinin mətbuat xidmətinin rəhbəri Ceyhun Səfərovun mövqeyini öyrəndik. Qeyd etdiyiniz Saatlı rayonunun Naharlı kəndi, digər iki kənd, Kamallı və Hacı Qasımlı kəndləri ilə eyni xətt üzərində yerləşir. Və bu ilki dövlət proqramı üçün ilkin təkliflər paketində bu üç kəndin adı var. Və bildiyiniz kimi dövlət proqramı təsdiq olunduqdan və dövlət büdcəsindən bir sosial yönümlü layihə kimi buna müvafiq vəsait ayrıldıqdan sonra bu işlərin icrasını həyata keçirmək mümkün olacaq. Və hesab edirik ki, ölkəmizin, dövlətimizin sosial siyasəti olan qazlaşma layihələri çərçivəsində mərhələli şəkildə vəsait ayrıldıqdan sonra bu kəndlərin də qazlaşdırılması, o cümlədən də siz qeyd etdiyiniz Saatlının, Naharlı kəndinin qazlaşdırılması mümkün olacaq. Ümid edirik, Naharlının sakinləri də tezliklə qonşu kənd kimi ağ günə çıxacaqlar.
Problemə müraciət edənlər arasında vətən müharibəsi qaziləri də var. Onların əlillik dərəcəsi almaqla bağlı müxtəlif sualları, şikayətləri olur. Ümumiyyətlə, bu prosedur necə icra olunur? Müharibədən yaralanaraq dönmüş şəxs hansı proseslərdən keçməlidir sualları ilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Əlillik Siyasəti Şöbəsinin müdürü Sabir Qocayeva müraciət etmişik. Vətən müharibəsində yaralanaraq qazi kimi evinə dönmüş şəxsləri maraqlandıran əsas suallardan biri də səhhətləri ilə bağlı qiymətləndirmək üçün hara müraciət etmələridir. Bəzən yaranan anlaşılmazlıq yeni problemlərə yol açır. Həmin anlaşılmazlıqları aradan qaldırmaq üçün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Əlillik Siyasəti Şöbəsinin müdiri Sabir Qocayeva müraciət etdik. Sabir müəllim bildirdi ki, hərbçilərin tibbi sosial ekspertiza məsələlərinin təşkili ilə bağlı xüsusi komissiya yaradılıb. Komissiyanın ilk iclası 18 noyabr tarixində baş tutmuş və iclasda bir çox məsələlər müzakirə olunaraq tədbirlər planı təsdiq edilmişdir. Tədbirlər planına uyğun olaraq ilk növbədə yaralı şəxslərin arasından geri dönməz xəstəlikləri, zədələri və yaralanmaları olan şəxslərin əlillik təyinatlarının sürətlə aparılması məsələsi və paralel olaraq da bütün yaralanmış əlli olan şəxslərin yerində müayinə olunması və aqlaşdırılması məsələsi tapışıq kimi müəyyənləşdirilmişdir və bununla əlaqədar olaraq ölkə üzrə bir neçə qrup, işçi qruplar yaradılmışdır, aidiyyatı qurumların, səlahiyyətli nümayəndələrinin iştirakı ilə və həmin şəxslər tərəfindən, həmin qruplar tərəfindən hərbiçilər yerində, olduqları yerdə, ya evdə, ya xəstəxanada, haradadırsa müayinə olunacaq və hər bir qurum üzrə görülməsi tələb olunan işlər, qanunvericilik tələb olunan işlər aidiyyatı üzrə həyata keçiriləcəkdir və həmin şəxslərin əlillik təyinatı, ən son mərhələdə əlillik təyinatının aparılması nazirlik tərəfindən icra olunacaq. Sabir Qocayev qeyd etdi ki, hərbçilərin əlilliyinin müəyyən olunması ilk növbədə Müdafiə Nazirliyinin hərbi həkim komissiyaları tərəfindən icra olunur. Əlillik təyinatının aparılması üçün ilk növbədə səbəb əlaqəsi müəyyən edilməlidir. Səbəb əlaqəsi hərbi həkim komissiyaları tərəfindən verilən xəstəlik haqqında şəhadətnamə rəsmiləşdirilməklə müəyyənləşdirilir və orada hər bir yaralanmanın, xəsarətin və yaxud da zədənin xarakteri və səbəb əlaqəsi müəyyənləşdirilməklə hərbiçinin hərbi xidmətə yararlılıq kateqoriyası müəyyənləşdirilir. Həmin sənəd əsasında əlilliyin səbəbi müəyyənləşdirilir, yəni müharibə ilə bağlı əlilliyi olub-olması müəyyənləşdirilir və bundan sonra dövlət tibb müəssisələri tərəfindən, təbbi müəssisələri tərəfindən həmin şəxslərə dair göndəriş rəsmiləşdirilir. Forma 88 deyilən sənəd rəsmiləşdirilir və bu sənədin əsasında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tibbi sosial ekspert komissiyaları sonda əlilliyin təyinatı barədə qərar qəbul edirlər və bundan sonra həmin şəxslərin əlillik müəyyən edildikdən sonra həmin şəxslərin reabilitasiya xidmətləri və reabilitasiya vasitələri ilə təmin edilməsi bağlı adekvat işlər görülür. Müsahibimiz bildirdi ki, artıq bu istiqamətdə bir çox işlər görülüb. Ümid edirəm, Sabir müəllimin fikirləri bir çox suallara aydınlıq gətirdi. Ötən gecə Badamdarda baş vermiş sürüşmə isə yeni suallar yaratdı. Bu sürüşmənin səbəbi nədir, nə qədər davam edəcək, necə mübarizə aparmaq olar? Bu sualların izləyəcəyini süjetdə axtarmağa çalışmışıq. Mövzunu daha sonra studiyada müzakirə edəcəyik. Badamdar Bakı şəhərinin ən təhlükəli sürüşmə ərazilərindən biridir. Şəhərin baş planları hər dəfə işlənərkən bu nəzərə alınsa da, payız və qış aylarındakı yağıntılar, geoloji amillər və texnogen faktorlar sürüşmə proseslərinin baş verməsi üçün əlverişli şərait yaradıb, yaradır və yaradacaq da. Fövqəladə Hallar Nazirliyinin tikintidə təhlükəsizliyə nəzarət dövlət agentliyinin rəis müavini Elxan Əsədov jurnalistlərin suallarına cavab verərkən bunları deyib. Uzun müddət, hətta Sovet dövründən başlayaraq bu ərazidə, yuxarıdakı ərazidə gördüyünüz o sahədə heç bir mühəndisi hazırlıq işləri görülmədən çoxlu fərdi yaşayış evləri və sahibkarlıq obyektləri tikilmişdir. Bu tikinti işləri dünən, sırağa gün yox, uzun ilə 40, 50, 60 il bundan əvvəllər başlayaraq davam etmişdir. Və ərazidə heç bir kanalizasiya işləri aparılmadığından həmin binaların və obyektlərin işlətdiyi sular hamısı Şambo deyilən yeraltı rezervuarlarda toplanıb və bunlardan çoxlu sızıntılar baş verir. Əgər təsəvvür eləsək ki, 3000 orada yaşayış evi və obyektlər vardır və hər biri orta hesabından 500 litr bir gün ərzində
bir sutka ərzində əgər, hətta mən bunu çox aşağı səviyyədə deyirəm, 500 litr su işlədirsə və kanalizasiya xətti yoxdursa, faktiki olaraq bu sular demək olar ki, yerə sızdırılır və bunun nəticəsində burada çox böyük əvvəldən sürüşmə zonasında olan təhlükə daha da artır. Qeyd edək ki, yanvarın 28-i axşam saatlarında Badamdar qəsəbəsi 20-ci sahədə baş verən sürüşmənin aktivləşməsinə bu dəfə Xəzər dənizində 4.5 bal gücündə zəlzələ səbəb olub. Ərazi mütəxəssislər tərəfindən çoxdandır ki, nəzarətə götürülsə də, müvafiq avadanlıqlar və borular quraşdırılsa da, burada aparılan işlərin həcmi çox olduğundan onlar hələ də davam edir. Bildiyiniz kimi bu ərazidə bir neçə dəfə sürüşmə hadisəsi artıq baş vermişdir son illərdə və bizim tərəfimizdən Yaponiyadan sürüşmə sahələri üzrə, sürüşmə hadisələri üzrə mütəxəssislər dəvət olunmuşdur. Onların məsləhəti ilə burada layihə işləri aparılmışdır. Layihədə deməli həmin ərazidəki artıq yükləri götürmək üçün terraslama və o terrasların istinad divarlarının ankerləmə işləri aparılmağa layihəsi olunmuşdur və işlərin icrasına başlanmışdır. Eyni zamanda ərazidə 3 ədəd 30 metr dərinliyində və 3.5 metr diametrində drenaj quyuları qazılmışdır və o drenaj quyuları orada yığılan yeraltı suların idarə olunması üçün orada inşa olunur. Deməli, orada yığılan sular orada drenaj quyularında toplanaraq ərazidən kənarlaşdırılmalıdır. Azərsu Açıq Səhmdar Cəmiyyətinin mətbuat katibi Anar Cəbrayılı da qeyd etdi ki, sözü gedən ərazidə su və kanalizasiya sisteminin yenidən qurulması ilə bağlı başlayan proses də davam etməkdədir. Badamdar qəsəbəsinin sürüşmə zonası kimi tanınan 3-cü massivində biz 2019-cu ildə layihənin icrasına başladıq. Orada 23 kilometr tullantı su, 10.5 kilometr içməli su xətlərinin tikintisi planlaşdırılırdı. Artıq 17 kilometr tullantı su, 6.3 kilometr içməli su şəbəkəsinin inşasını yekunlaşdırmışıq və planlayırıq ki, 2021-ci il ərzində işləri burada tam yekunlaşdıraq. Eyni zamanda digər sizə çatdırmaq istəyirəm ki, bugün sürüşmənin baş verdiyi ərazidə yerləşən 11 fərdi evin, deməli birində yaşayış yoxdur, ikisində nə su, nə tullantı su xətləri yoxdur, digər 8 isə həm su, həm də tullantı su infrastrukturuna qoşulub. Yəni, layihə icra olunana qədər həmin o 8 evin tullantı suları septik qurğulara, yəni insanların daha çox şambu dediyi quyulara toplanırdı, amma indi onlar bizim şəbəkə vasitəsilə kənarlaşdırılır. Araşdırmalara əsasən Abşeron yarımadası, xüsusilə də Bakı şəhəri şəhər salma qaydalarının pozulmasına görə sürüşmə proseslərinə daha meyillidir. Mütəxəssislər isə qeyd edir ki, texnogen amillər əsas səbəb olmasa da sürüşmənin aktivləşməsinin sürətləndirilməsində mühüm rol oynayır. Son 15 ildə qeydə alınan ən təhlükəli sürüşmə prosesləri Bayıl və Badamdardan başqa Zığ yamacında, Xırdalan, Masazır, Bakı-Şamaxı yolu üstündəki hissədə aktiv sürüşmə zonalarında qeyd edilib. Studiyamızın qonağı geologiya, mineralogiya üzrə fəlsəfə doktoru Əvəz Salamovdur. Əvəz müəllim, Badamdarda sürüşmələr hələ nə qədər davam edəcək? Sürüşmələr ümumiyyətlə müxtəlif səbəblərdən baş verir. İlk öncə onu deyim. Bu, ərazinin geoloji quruluşu ilə asılıdır. Atmosfer yağıntıları ilə əlaqədərdir. Bir də insanların bir avasitə təbiətə müdaxiləsi ilə əlaqədər. Badamdarda bu baş verən sürüşmənin nə qədər davam eləməsini demək bir az çətin məsələdir. O barədən ki, gərək orada monitoring işləri qoyulsun və bu sürüşmənin sürəti izlənilsin, onu yaradan səbəblər müəyyən olunsun ki, o aradan qaldırılsın və müəyyən qədər bəlkə onun qarşısını almaq olar. Amma görürsünüz ki, Badamdar sürüşməsi adətən o vaxtlar aktivləşir ki, bu yağış yağır, düşür. O da onu sürətləndirir, daha doğrusu aktivləşdirir. Ona görə onun nə qədər davam eləmək vaxtına demək bir o qədər də asan məsələ deyil. Ümumiyyətlə, Azərbaycanda 7 belə ərazi müəyyən olunubdur. Bunun biri, deməli, Böyük Qafqazın şimal-şərq və cənub-şərq yamaçlarıdır. Abşeron yarımadasıdır. Sonra Kür çökəkliyi. Respublikanın cənub zonasıdır, Kiçik Qafqazın şimal-şərq yamacıdır, bir də Naxçıvan Muxtar Respublikasının ərazisində olan sürüşmələrdir. Bəs insanların nə qədər rolu var burada? Yəni tikintiləri deyək, orada salınan
infrastrukturları deyək. Bilirsiniz, mən əvvəl dedim ki, deməli, geoloji quruluşla əsas itibarilə əlaqədərdir atmosfer yağıntılarla. Amma son dövrlər bu urbanizasiya prosesinin artması ilə əlaqədar olaraq, demək olar ki, insanların, mən deyək ki, bu Bakı şəhər ərazisində olanlar, insanların yersiz müdaxiləsi nəticəsində yer səhətinin üst hissəsinə daha çox sürüşmələr baş verir. Bu, necə deyərlər, mühəndis texniki şərait nəzərə alınmadan tikilən binalardır, məsələn, bəzi çəkilən yollardır, müxtəlif təyinatlı geoloji mühəndisi işlərdir və bunlar da sürüşmələrin aktivləşməsində böyük rol oynayır. O badamdar məsələsi, orada biz əvvəllər tədqiqat işləri aparmışıq, orada deməli, üç qədim dövrlərdə üç dəfə sürüşmə baş verib. Orada, indi siz özünüz də, daha bu bizim gözümüzün qabağında baş verən hadisələrdir. Özünüz də müşahidə etmiş olarsınız ki, o su ayrıcı hissədə evlər tikiləndən sonra əsas itibarilə orada başladı sürüşmə hadisələri aktivləşmə. Orada əvvəl bu binaların kanalizasiya sistemi zədə belə şeylər də yox idi. Bir də ki, insan harada yaşayırsa, təbii ki, ora su xətti, yaxud müxtəlif yollar çəkilməlidir. Bunlar hamısı, əgər kanalizasiya sistemi yoxdursa, bu gedir yerin daxilinə, o da hansı tərəfə maillik, yallayların yatımı istiqaməti ilə əlaqədar olaraq axını baş verir, o da gəlir bu prosesləri aktivləşdirir və sürətləndirir. Sürüşmənin qarşısını almaq üçün hansısa bir tədbirlər planı, hansısa bir işlər var mı? Yox, təbii ki, sürüşmənin qarşısını almaq üçün çoxlu tədbirlər planı var. Məsələn, ərazidə pilləli, deyək ki, maillə ərazilərin pilləli relyef formasına keçirilməsidir. O sürüşmənin əsas bir geomorfoloji cəhətdən desə, iki hissəsi olur da, bir dil hissəsi, hansı ki, aşağı hissədə yerləşir, bir də qırılma qarşı deyirlər, o, deyək ki, yamacın yuxarı hissəsində yerləşir. Sürüşmə ümumiyyətlə, belə sadə dildə desə, bu bir tərəzi formasında bir kütlədir. Onun bir hissəsində ağırlıq artanda, o bir hissəsi təbii ki, daha da çökəcəkdir. Ümumiyyətlə, bu yamacın yuxarı hissəsində, atmosfer yağıntıları nəticəsində, yaxud da başqa tikintilərlə yüklənməsi nəticəsində ağırlıq artırsa, deməli, bu təbii ki, bu sürüşmə prosesi baş verəcək. Qarşısının alınmasına gəldikdə isə müxtəlif yollar var. İstinad divarlarının tikilməsidir, sonra bitki örtüyü ilə o ərazilərin örtülməsidir, sonra yerə ana suxurlara çatana qədər dirəklərin vurulmasıdır ki, o ana suxura o dirəklər çatsın. Yəni, müəyyən qədər o ərazini bərkitməyə bu üsullar kömək eləyir. Elektrik cəryanı ilə qurutma üsulları var, çoxlu üsullar var. Hər sürüşmənin özünün xarakterinə uyğun olaraq müxtəlif o qabaqlayıcı tədbirlər, yaxud bərkidici tədbirlər həyata keçirilir. Konkret olaraq Badamdarda o tədbirlərdən hansı həyata keçirilir? Badamdar tərəfdə mənə elə gəlir ki, mən düzdür, son dövrlər orada olmamışam. Məncə orada sürüşmənin qaş hissəsində müəyyən qədər hamarlama işlər aparılmışdı. Bir də orada tikilən tikillərin kanalizasiya sistemi düzəldilməsinə, çəkilməsinə başlanmışdı məncə, belə olmuşdu. Ümumiyyətlə, orada tikintilər aparılarkən elm adamlarının fikri soruşulur mu? Hansısa bir layihələr var mı onlardan yanaşı? Bilirsiniz, bir var dövlət səviyyəsində aparılan tikinti işləri. Orada təbii ki, əvvəl mühəndisi, geoloji, geofiziki tədqiqatlar aparılır. Bunun nəticəsində bilirsiniz, məsələn, bilmirəm, olmuşsunuz orada, olmamışsınız. O qəsəbə demək olar ki, tamamilə dağılıbdır. Biz orada da müəyyən müddət işlər apardıq. Orada da bizim, məsələn, ya İnstitut Geologiyadır, ya Ekologiya və Təbii Sərvətlər Nazirliyi, orada tikinti işlərinin aparılan sahənin öyrənilməsi məqsədi ilə məncə işlər aparmamışdı. Ancaq orada o sürüşmələr başlayandan sonra orada bu kompleks tədqiqatlar həyata keçirildi. Vulkan püskürməsi də oldu, bu sürüşmə də oldu. Bəli. Seismik aktivlikdən danışmaq olar hazırda? Məncə, bu yaxınlarda elə o vulkan püskürməsindən əvvəl Palçıq vulkanı, Qurçu Palçıq vulkanı yəqin nəzərdə tutursunuz. Ondan əvvəl Azərbaycanda zəlzələ də olmuşdu. Düzdür,
kiçik ballı zəlzələ idi, amma olmuşdu. Bu, bəlkə elə Palça vulkanının püskürməsinə də səbəb o zəlzələnin olmasıdır. Çox sağ olun, Əvəz müəllim, təşəkkür edirəm. Bizdən bu qədər. Sağ olun, mən təşəkkür edirəm. Siz isə işıqlandırılmasını istədiyiniz problemləri bizim poçt ünvanımıza göndərə bilərsiniz. Hələlik.